Yeni Musavat Media Qrup olarak Ağdama növbəti səfərimiz zamanı Şelli kəndinə də yollandıq. Şelliyə getməmişdən əvvəl kəndin məşhur nar bağları haqqında çox eşitmişdik. Yol boyu Şelliyə çatana qədər gözümüzün qarşısında xarbalığa çevrilmiş kənd canlanır. Düşünürük ki, ermənilər bu kəndi də viran qoyub. Evləri dağıdıb, ağacları məhv edib, daş üstündə daş qoymayıb. Amma düşündüklərimizin tam əksi bir mənzərə ilə qarşılaşırıq. Bu kənddə sağlam evlər, bağlar görürük. Düzünü desək, çox da təəccüblənirik. Əvvəlcə haqqında çox danışılan nar bağlarına üst tuturuq. Ağdamın işğaldan azad olunmuş Şelli kəndi və Şelli kəndinin məşhur narı. Kənddə demək olar ki, bütün evlərin həyətində nar ağacları var. Şellinin müxtəlif yerlərində salınan uçsuz bucaqsız nar bağları da göz oxşayır. Burada indi də ağacların üstündə bar var, amma qışın şaxtası məhsulun böyük hissəsini məhv edib. Axtarıb sağlamlarını tapa, məşhur Şelli narının dadına baxa bilirik. Ermənilər Şelli narının qədrini bilib və yaxşıca qazanc əldə ediblər. Əsasən də Ermənistanda şərabçılıqda Şelli narı bazarlarda yaxşı tanınıb. Xeyli sayda erməni ailəsi burada məskunlaşıb, təsərrüfatla məşğul olub. Onu da öyrənirik ki, burada əsasən erməni zabitlər təsərrüfatda maraqlı olub. Bu kənddə yeni salınan bir neçə yeni nar bağlarını da görürük. Nar bağlarından əlavə, heyvandarlıq da burada geniş yayılıb. Kənd ərazisində bir neçə böyük istixana, hektarlarla tütün və qarğıdarı sahələri də diqqətimizi çəkir. Kənddə məskunlaşan ermənilər yeni binalar və evlər də inşa ediblər. Ağdam təhvil veriləndə isə mümkün olan qədər evlərdən və təsərrüfatlardan apara bildiklərini aparıblar. Qapı, pəncərə, daş örtükləri, elektrik dirəkləri, istixanalardakı avadanlıqlar və s. əşyalar ermənilər tərəfindən daşınıb. Bəzi evlər isə od vurularaq yandırılıb. Şelli, Ağdamın ən qısa zamanda canlanacaq, abadlaşacaq və sahiblərinə qovuşacaq kəndlərindən biri olacaq.